Əlahiddə Ümum Qoşun Ordunun Mutatıcı Birləşmələrinin təlim mərkəzi və poligonlarında şəxsi heyət çox aktiv məşğələlərə cəlb olunub. Səhra şəraitində və çətin relyefli ərazilərdə təşkil olunan məşğələlərdə silahla davranış qaydaları, nəzəri biliklər və praktiki bacarıqlar yoxlanılır. Şəxsi heyətin döyüş meydanında hədəfləri məhv edərək sağ qalmaq vərdişlərinin təkmilləşdirildiyi məşğələlərdə silah nümunələrinin tətbiqi səviyyəsi döyüş atışları ilə qiymətləndirilir. Məşğələlərdə atıcı silahlardan və qumbara atanlardan praktiki atışlar yerinə yetirilir. Məlumatı Müdafiə Nazirliyi yayıb.